Mən Mindəçevi şəhər Nərman Nərmanov adına bir salı tomarta məktəbin 7-ci sinif şagirdi Elvin Əliyev. Bugün sizə 2-ci Vətən müharibəsində qəhrəmancasını şəhid olmuş İbrahimov Atiq Ariz oğluna danışacağım. İbrahimov Atiq Ariz oğlu 1990-cı ildə Mindəçevi şəhərində anadan olub və 2008-ci ildə Mindəçevi Türk liseyini bitirib və Türkiyənin Akdeniz və Ukraynanın Xarkov Beynəlxalq Universitetini təhsil alıb, daha sonra isə Azərbaycana qayıdıb. Sentyabrın 21-də hərbi səfərbərlik və çağırış xidmət tərəfindən ona zəng edildi və hərbi komissarlığa çağırıldı. O, orada getdiyini evdən gizlədi və sadəcə yolda zəng edərək salamat qalım, mən getdim deyib. Anası isə son dəfə oğulla görüşə bilmədi. O, həmişə döyüşdə yanında 400 mərmi və 800 qumbara gəzdirirdi. Atiq İbrahimov pulemyotçu olub. O, ballı qaydan Cəbrail, Suqovşan, Ağdərə, Talışıqına gedən döyüşlərdə torpaqlarımızın uğrunda döyüşüb və oktyabr ayının 16-sında qəhrəmancasını şəhid olub. Allah bütün şəhidlərimizə rəhmət eləsin.